Təcrübəsizə işi var yoldaşlar, təcrübəsizə iş var. Bu nə işdən ibarətdir? Gəlin bunların bəhs edək. 850 manatlıq bir işdir yoldaşlar. Bu animator kuryer işidir. Superstoy şirkətindədir və qeyd edim ki, bir neçə filiallarında aktivdir bu vakansiya. Hövsan, Əhmədli, Nərmanov, Zabrat, Gənclik filialları üçündür. İş saatı da çox gözəldir. Nə mənada gözəldir? Məsəl üçün tələbəsinizsə sərf eləyə bilərsiniz də. Nəyə görə? Çünki günorta 2-dən axşam 10-a qədərdir. Və bunun əmək haqqısı var yoldaşlar. 600 manat fiksdir, amma belə də bonuslar da var. Təxminən 850 manata yaxın pul qazana bilirsiniz bu işdən. Tələblər nədir? 18-28 yaşlı bir bəy olun, təcrübə tələb eləmirlər, narahat olmayın. Əsas məsələ özgüvəniniz olsun, utancaq olmayın, əyləncə sahəsinə marağınız olsun. Varsa, deməli nədən ibarətdir yoldaşlar? Animator geyimində mağaza daxilində və xaricində uşaqları əyləndirəcəksiniz. Animator geyimində satış edəcəksiniz. Satışdan da bonuslar da olur bu arada. Animator geyimində hədiyyələrin evlərə çatdırılması işini həyata keçirirsiniz. Taksi xərcləri də qarşılanır, narahat olmayın. Əyləncə sevən, yüksək motivasiyalı və özgüvənli bir şəxssinizsə, bu işə müraciət edə bilərsiniz yoldaşlar. Bu və bənzəri digər işlərlə də tanış olmaq istəyirsə, ümumiyyətlə iş tapmaqda çətinlik çəkirsinizsə, və yaxud da bənzəri olmayan digər sahələrdə də iş axtarırsınızsa, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harda görürsünüzsə, orada kanala daxil olun, Toğrul Əcəbalı kanala. Kanala daxil olduqdan sonra profildə diqqət eləsəniz əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.